Dünyanın inkişaf etmiş ölkələrində olduğu kimi Azərbaycanda da son illər sağlamlıq turizminin inkişafına böyük önəm verilir. Təbii müalicə qaynaqları əlverişli ümumi coğrafi şəraiti olan Azərbaycanda turizmin bu növü ildən ilə tərəqqi tapır. Mövzu ilə bağlı daha ətraflı əməkdaşımız Səbuhi Vaqifoğlu danışacaq. Ölkəmizdə sağlamlıq turizminin inkişafından atılan neft, duz mədənləri, palçıq vulkanları, bulaqlar, mineral sular və termal qaynaqlar üstünlük təşkil edir. Azərbaycanın kurort imkanlarına metan və kükürtlü oksigen suları, mineral palçıqlar, göllər, çimərliklər və s. daxildir. Son illər bu sahənin inkişafını təmin etmək məqsədilə müxtəlif qanunlar qəbul edilib. Xüsusilə Xəzərboya ərazilərdə kurort, sanatoriya və digər istirahat yerlərinin yaradılması üçün əlverişli şərait yaradılıb. Artıq Dövlət Turizm Agentliyinin təşəbbüsü və dəstəyi ilə Azərbaycanda sağlamlıq turizminin cari vəziyyəti, gələcək inkişaf perspektivləri barədə geniş hesabat hazırlanıb. Layihənin hazırlanmasında əsas məqsəd bugün mövcud sağlamlıq resurslarının qiymətləndirilməsi, onların istifadə imkanlarının öyrənilməsi və gələcək inkişaf perspektivlərinin müəyyənləşdirilməsindən ibarətdir. Araşdırma layihəmizdə biz həmçinin ölkəmizin sağlamlıq turizm destinasiyası olaraq digər ölkələrlə region ölkələrinin rəqabət qabiliyyətliliyi araşdırılmış. Bugün belə sağlamlıq destinasiyası olaraq marketinq fəaliyyətinin təşkil edilməsi, brendin yaradılması və bu kimi digər məsələlər də bizim layihəmizdə öz əksini tapmışdır. Araşdırma sənədində ölkəmizdə əsas sağlamlıq turizmi destinasiyaları olan Abşeron, Şabran, Naftalan, Qəbələ, Lənkəran, Şəki, Dağlıq Qarabağ, eləcə də Naxçıvanda olan resurslar, sağlamlıq müəssisələri onların turistlərə təqdim etdiyi xidmətlər öz əksini tapıb. Eyni zamanda sağlamlıq müəssisələrindən kənarda yerləşən təbii mineral ehtiyatlar və onların yerləşdiyi rayonlar barədə məlumat verilərək hər bir üzdə inkişaf potensialı qiymətləndirilib. Araşdırma layihəmizdə eyni zamanda palçıq vulkanlarının da geniş yer verilmişdi və bildiyimiz kimi Azərbaycan Respublikası regionlarının 2019-2023-cü illərdə Sosial-İqtisadi İnkişaf Dövlət Proqramında nəzərdə tutmuş bəndin icrası ilə Azərbaycan Respublikasının Dövlət Turizm Agentliyi tərəfindən layihə sənədi hazırlanmışdı və bu layihə Abşeronun cənubu və Qobustan ərazisində olan 4 palçıq vulkanının əhatə edən turizm infrastrukturunun yaradılması layihəsidir. Nəzər alsaq ki, Azərbaycan ərazisi palçıq vulkanlarının yayıldığı unikal regiondur. Dünyada mövcud olan 2500 vulkandan 353 ölkəmizdədir. Onlardan 200-ü quruda, 153-ü dənizdədir. Vulkan palçığı müalicəvi əhəmiyyətə malikdir. Belə ki, vulkanların palçığından ondan çox xəstəliyin müalicəsində istifadə olunur. Bununla yanaşı Azərbaycanda müalicə sağlamlıq turizmində Naftalan neftinin də xüsusi yeri var. Mütəxəssislərin fikrincə Naftalan nefti dünyada bənzəri olmayan nadir müalicə vasitəsi hesab edilir. Vaxtilə Naftalan nefti xarici ölkələrə aparılır və orada müalicə məqsədilə istifadə olunurdu. Ümumiyyətlə, hesabatda Azərbaycanda sağlamlıq turizminin mahiyyəti, səhiyyədəki yeri, faydaları, habelə tibbi turizm və termal sağlamlıq turizm barəsində geniş məlumat yer alıb. Araşdırma sənədində sağlamlıq turizminin ölkəmizdə inkişaf məqsədi ilə müəyyən təkliflər hazırlanıb. O cümlədən sağlamlıq turizm müəssisələrinin xidmətlərinin çeşidinin artırılması, rəqib bazarlar üzərində üstünlüklərin qiymətləndirilməsi üzrə təkliflər qeyd olunub. Bir sözlə, Azərbaycanda müalicə sağlamlıq turizminin beynəlxalq səviyyədə inkişafı üçün istənilən qədər potensial var. Buna görə ölkəmizdəki bütün təbii müalicə sağlamlıq vasitələrinin xarici ölkələrdə təbliğinə diqqət artırılmalı. Mövcud imkanlar daha da genişləndirilməlidir. Səbuhi Vaqifoğlu, Sehraç Azadoğlu, İqtisadiyyat Xəbərləri.